بسم الله الرحمن الرحيم. الدرس الخامس عشر 15 درس. المفرد مفرد يعني تاج تمشته، المفرد يعني تاج، الجمع جام، أخ قرداش، إخوة قرداشlar، إخوة أخ sözünü cəm edir yani en az 3'dan başlayacağım. Ve hemçinin İxvanun da bir cəminde keçmişdi. İxvanun yani qardaşlar mənasını verildi. Əxun sözünün cəmi idi. Bu ixvatında yəni başqa bir cəm idi. Yəni qardaşlar. Ammun əmi, əmamun əmlər. Əl-mufradu tək. Əl-cəm'u cəm. Uxtun bacı, əxavatun bacılar. Əmmətun bibi, əmmətun bibilər. Xalun dayı, əxvalun dayılar. Xalatun bibi, xalatun bibilər. Rəşidun, Rəşid, yəni insan adıdır. Dedim ki, isimlər iki növdür. Yəni, var ümumi isim, var bir də xüsusi isim olur. Ümumi isim, məsələn, kitab, dəftər, bu cür isimlər, yəni ümumi isim sayılır. Amma xüsusi isim isə, məsələn, insan adlarıdır, şəhər adlarıdır, ölkə adlarıdır. Bunlar, yəni, xüsusi isim sayılırlar. Və xüsusi isimlər daim müəyyənlikdə olurlar. Yəni, burada Rəşid müəyyənlikdədir. Xüsusi isimlər daim müəyyənlikdə olurlar. Rəşidun, Tilmizun, Zəkiyun. Rəşid zəkalı şagirddir. Umruhu səbəu sənavat. Yəni, onun ömrü, yəni onun yaşı. Umur, yəni ömür, yaş deməkdir. Onun yaşı səbəu sənavat, yəni 7 yaşı var. Yəni, onun 7 yaşı var. Yəni, onun yaşı 7-dir. Qeyd etmişik, 3-dən 10-a qədər bu cür, yəni izafə şəklində olur və sonuncu, yəni sayılan tərəf cəmdə olmalıdır və onun təkinin əks cinsində isə say olur. Sənavat, yəni illər deməkdir. Onun təki sənatundur. Sənatun da il deməkdir. Sənatun qadın cinsində olduğuna görə burada səbəu kişi cinsində gəlib və izafə olunub. Ona görə sonu tənvinsizdir. Yəni izafə olunub. Yəni mənası onun 7 yaşı var. Və ləhu əxun vahidun və onun bir qardaşı var və uxtun vahidat və onun bir qardaşı və bir bacısı var. Əxu Rəşidin ismuhu Əl-Fəvr. Yəni, hərfən götürsək, Rəşidin qardaşı, onun adı Fəzildir. Bu iki başlanğıcı cümlə deyilir bu cür cümlələrə. Yəni, birinci başlanğıcdır. Yəni, sonra bütöv bir cümlə gəlir. Yəni, bu nə deyəcək ki, Rəşidin qardaşının adı Fəzildir. Burada izafə olunub əxun sözü, Rəşid sözü. Ona görə sonuna vav verilib. Yəni, əxun sözü izafə olunduqda adlı halda vav, təsirlikdə əlif, yəlikdə isə yə hərfi verilir. Burada adlıqda olduğuna görə vav verilibdir. Çünki cümlənin başlanğıcı mübtəda kimi gəlir burada. Və uxtuhu ismuhə Zeynəbu. Və onun bacısının adı Zeynəbdir. Əl-Fəzlu umruhu 5 sənavat. Fəzlin 5 yaşı var. Və Zeynəbu umruhə 4 sənavat. Və Zeynəbin 4 yaşı var. Validu Rəşidin ismuhu Əl-Muhtəsimu billəh. Rəşidin atasının adı Muhtəsimu billəhdir. Və validətuhu ismuhə Hələtu. Və onun anasının adı Hələdir. Əl-Mu'təsimu billəhi ləhu thələthətu ixvatin və uxtən. Əl-Mu'təsimu billəhin 3 qardaşı və 2 bacısı var. Uxtən, yəni təsniyədir, bu ikili bilir. Yəni 2 bacısı var. Və hələtu ləhə thələthətu ixvatin və ərbə'u əxvatin. Və hələnin isə 3 qardaşı və 4 bacısı var. İxvatu ləmu'təsimi billəhi əmamu Rəşidin. Mu'təsimu billəhin qardaşları Rəşidin əmləridir. Burada İxvatu sözü Əl-Mu'təsimu billəh sözünə, yəni izafə olunduğuna görə Mu'təsimu sözünün sonu burada kəsrəli kimi gəlibdir. Səbəb də yəni izafənin ikinci tərəfi kimi gəlməsidir. Burada yəni iki sözdən yəni ibarətdir bu ad, yəni xüsusi bir addır. Yəni Əl-Mu'təsimu və billəh sözündən ibarətdir. Və burada
izafənin ikinci tərəfi kimi gəldiyinə görə sonu kəsrəli olubdur. Baxmayaraq ki, yəni ümumi isim, azı xüsusi isimdir, yəni insan adıdır. Burada amma zəmməlidir, çünki cümlənin əvvəlində, yəni başlanğıc kimi gəldiyinə görə orada adlı xalada, amma burada yiyəlikdədir. Və ixvatu hələtə əxvalu rəşidin və rəşidin və daha doğrusu hələnin qardaşları rəşidin dayılarıdır. Burada da izafədir, sonu kəsrəli olmalıdır. Qadın adları kəsrə qəbul etmədiyinə görə, yəni fəthəlidir, amma deyəcəyim, əhlən yiyəlikdədir. Əxavatul mu'təsimi billahi əmmətu rəşidin. Mu'təsimu billahin bacıları rəşidin bibləridir. Və əxavatu hələtə xalatu rəşidin. Və halənin bacıları isə rəşidin xalalarıdır. Rəşidun ləhu thələthətu əmamin. Rəşidin 3 əmsi var və thələthətu əxvalin və 3 yəni dayısı var. Rəşidin 3 əmsi və 3 dayısı var və ləhu əmmətəni və ərbəu xalatin və onun 2 bibisi və 4 xalası var. وَالْفَرْلُ لَهُ ثَلَاثَةُ أَعْمَامٍ وَثَلَاثَةُ أَخْوَالٍ Fəzlin 3 əmisi və 3 xalası var, daha doğrusu və 3 dayısı var. وَلَهُ أَعَمَّتَانِ أَرْبَعُ خَالَاتٍ Və onun 2 bibisi və 4 xalası var. وَزَيْنَبُ لَهَا ثَلَاثَةُ أَعْمَامٍ وَثَلَاثَةُ أَخْوَالٍ Və Zeynəbin 3 əmisi və 3 dayısı var və ləhə əmmətəni və ərbəu xalətin və onun 2 bibisi və 4 xalası var. Burada lüğətdə əl-mufradu tək, əxovatun bacılar, əmmətun bibilər, xalətun xalalar, sənətun ilə şəğrun saz, ixvatun qardaşlar, əmmamun əmilər, əxvalun dayılar, umrun yaş ömür, sənəvatun illər, sənətun sözünü cəmidi illər. Təmrinu dərsilə xamisə əşərə. Burada hadiyə yazıblar, səhv yazılıb, hadi yazılıb, səhv yazılıb. Yəni 15-ci dərsdir. Hadi isə bir demək, birinci deməkdir. Yəni 11-ci deməkdir. Yəni əl-hadiyə olmalıydı. Əslində isə hadiyə olsaydı da belə. Yəni əl-hadiyə əşərə olmalıydı. Yəni sonu fəthəli olmalıydı. Yəni 11-ci dərs olsaydı. Amma burada 11-i 15-ci dərsdir. Yəni 15-ci dərsin çalışması. Mən huva rəşidun. Yəni rəşid kimdir? Kəm umruhu onun yaşı? Yəni neçədir? Onun neçə yaşı var? Əlləhu əxun onun qardaşı varmı? Əlləhu uxtun onun bacısı varmı? Mə ismu əxihi onun qardaşının adı nədir? Mə ismu uxtihi onun bacısının adı nədir? Kəm umurul fəzl fəzlin yaşı neçədir? Yəni kəm fəzlin neçə yaşı var? Kəm umuru Zeynəbə Zeynəbin neçə yaşı var? Mə ismu validi Rəşidin. Rəşidin atasının adı nədir? Mə ismu validətihi onun anasının adı nədir? Həl lil mu'təsimi billahi ixvatun mu'təsimi billahin qardaşları varmı? Həl ləhu əxvatun onun bacıları varmı? Həl lihalətə ixvatun yəni hələnin qardaşları varmı? Və həl ləhə əxvatun onun bacıları varmı? Və həl li rəşidin əmamun rəşidin əmləri varmı? Və həl ləhu əxvalun onun dayıları varmı? Və həl ləhu əmmətun və onun bibilər varmı və həl ləhu xalətun və onun xalaları varmı kəmə əmmən li rəşidin rəşidin neçə əmsi var və kəm xalən ləhu və onun neçə xalası var və kəm əmmətən və neçə bibisi və kəm xalətən və neçə xalası var yəni kəmə əmmən lil fərli fəzlin neçə əmsi var və kəm xalən ləhu və onun neçə dayısı var və kəm əmmətən və neçə bibisi var və kəm xalətən və neçə xalası var
Zeynəbin neçə əmisi var və kəmə xalən ləhə və onun neçə dayısı var və kəmə əmmətən neçə bibisi və kəm xalətən və neçə xalası var. Əcibə aynəl əsilətil ətiyyəti kitabətən aşağıdakı suallara yəni yazılı şəkildə cavab ver. Kitabətən yəni yazılı deməkdir. Yəni yazılı şəkildə cavab ver. Kəm burada yəni kəm əxanləkə, yəni sənin neçə qardaşın var. Bunları boşluqları özünüz doldurarsınız. Yəni verilən suallara uyğun şəkildə bunları doldurmaq lazımdır. Boşluqları özünüz doldurun. Burada mən huva rəşidun, o rəşid kimdir? Kəm umruhu, onun neçə yaşı var? Kəm umruhu əxihi, onun qardaşının neçə yaşı var? Kəm umru uxtihi, onun bacısının neçə yaşı var? Mə ismu əbihi, onun atasının adı nədir? Mə ismu ummihi, onun anasının adı nədir? Kəm əxan li əbihi, onun atasının neçə qardaşı var? Kəm uxtan li əbihi, onun atasının neçə bacısı var? Kəm əxan li ummihi, onun anasının neçə qardaşı var? Və kəm uxtan li ummihi, və onun anasının neçə bacısı var? Sonuncu səhifə. Kəm əmmən ləhu, yəni onun neçə əmsi var? Kəm və kəm əmmətən ləhu, onun neçə bibisi var? Və kəm xalən ləhu, onun neçə dayısı var? Və kəm xalən, burada xalən yazı, səhif yazı, xalətən olmalıdır. Kəm xalətən ləhu, onun neçə xalası var? Həzə şəğrun, bu saçdır. Şəğrun saç deməkdir. Dərs burada sona çatdı. Salamat qalın.